Yoldaşlar, ben geçmiş Milli Gvardiya komandörlerinden biri olarak Volkanım Rıza Süleymanov. İkinci de sizinle bugün canlı efire çıkmamın bir sebebi var. Bugün bildiğiniz gibi 23 Ağustos Azerbaycan 1993 yıl tarihinde Azerbaycan devletinde Azerbaycan tarihinde çok ağır bir gündür. Bugün ərzində birçok rayonlarımız erməni işğalçılarının təzyiqinə düşdü, erməni işğalçıları işğal etdi. 23 avqust 1993-cü il tarixində ilk olaraq ermənilər böyük bir hərbi güclə 32 T-72 tankı ilə Füzuli istiqamətində hücuma keçdilər. Bundan öncə onlar Füzuli istiqamətində ilk olaraq 24 iyul tarixində Cuvarlını, Alışlını, Qoçəlini, Qaracalını, Xatınbulağı götürmüşdülər və Füzulini hər tərəfdən Füzuli şəhərinin özünü mühasirəyə salmaq gücündə idilər. 24 iyul tarixində onlar Cuvarlını götürəndən sonra 15 avqust aşağı Veysəlini və yuxarı Veysəlini işğal etdilər. Bununla da onlar Cəbrayıl Füzuli yolunun istiqamətində əraziləri götürməklə bərabər eyni vaxtda onlar həmin vaxtlarda Cəbrayıl rayonuna hücum eləmişdilər. Məqsədləri də Füzuli Cəbrayıl istiqamətində bağlamaq, Zəngilanı, Qubadlını mühasirə salmaq idi. Bəli, ağır döyüşlər gedirdi, çox ağır döyüşlər gedirdi. Demək, ölkəmiz çox böyük bir təhlükə ilə üzləşmişdilər. Onlar Horacı istiqamətində, Cəbrayıl hücum edib, Horacı istiqamətində İran sərhəddinə çıxıb, Qubadlı Zəngilanı mühasirə salacaqdılar. Demək, 23 avqust tarixində ermənilər Məngənata dağını götürüb, Füzulini 23-də işğal etdilər. Eyni zamanda da Cəbrayıl istiqamətində hücumə keçib, 23-dən 25-inə qədər Cəbrayıl istiqamətində ağır döyüşlər getdi. 23 tarixi avqust nəyə görə bizim yaddaşımızda daha ağır bir gün oldu? Vətənimizin torpaqlarının işğal olunması ilə bərabər eyni zamanda da mən Milli Qvardiyada xidmət edirdim. Biz Gəncə hadisələrin zamanı əsir götürülmüşdü, yeni çıxmışdıq və Milli Qvardiyada da bir çox parakəndəlik olsa da xeylə formalaşa bilmişdik. Yəni, istər-istəməz çox ağır bir durumda olan hərbi təşkilatı öz qaydasına gətirə bilirdik. Mən 1 iyun tarixində türmədən çıxmışdım. Avqustun 15-ci tarixində mənə sui-qəsd olmuşdu. Demək, keçmiş Milli Qvardiya rəhbərliyin tərəfindən, yəni o vaxtlar onlar həm də Milli Qvardiya rəhbəri gəlirdi. Milli Qvardiya komandanı və alay komandiri tərəfindən hazırlanmış sui-qəsd nəticəsində mənə qəsd olmuşdu. Yəni mən xəstəxanaya düşmüşdüm. 3 gün idi xəstəxanadan çıxmışdım. Yəni 23 avqust tarixində Milli Qvardiyanın tərkibində bu rayonlarımız işğala getdiyi bir vaxtda, onu da deyim ki, işğala getdiyi bir vaxtda çox ağır bir durumda müzakirələr gedirdi. Hamımız gözləyirdik ki, yəqin ki, bizi hazırlaşmışdık ki, bizi ya Cəbrayilə, ya Füzuli istiqamətində döyüşlərə atacaqlar. Odur ki, bütün şəxsi heyət hamılıqla toplaşmışdıq Milli Qvardiyanın qərargahına. Sözümün canı nədən ibarətdir? Həm də bu dövrdə demək elə bir maqam idi. Milli Qvardiyada xidmət edən qvardiyaçıların bir çoxu bu rayonlardan idi. Füzulidən idi, Cəbrayıldan idi, Qubadlıdan idi.
Bu insanların çoxsunun ailələrinin talihi çox maraqlandırırdı. Yəni ağır bir durum idi. İkinci bir tərəfdən də demək elə bir vəziyyət yaranmışdı ki, 23 avqusta qədər 93-cü ildə Əlikram Hümbətov başçılığı altında bir dəstə separatist demək Lənkəranı, Masallını, Beləsuvarı Astara istiqamətində, Astaranı o cümlədən də yardımlı istiqamətində elə bilinən ki, bunları götürmüşdülər və Lerik istiqamətində bunlar özlərinin üçün respublika elan edirdilər. Belə bir maqam, belə bir gün, ağır gün, hər tərəfdən dövlətdə şaşkınlıq, belə bir momentdə axşam üstü idi, biz hazırlaşırdıq ki, yəni hansısa indi ölkə rəhbərliyi tərəfindən göstəriş gələcək, biz Milli Qvardiyanın şəxsi heyəti döyüşə gedəcək. Bugün 23 avqustunu nə mənada deyirəm? Belə bir gündə hamımız ağır bir dərd içində fikirləşdiyimiz bir vaxtda bir başlıq olub bir xəbər gəldi. Xəbər necə gəldi? İndi deyəcəm sizə. Mən bunu açıb demək istəmirdim. Çünki bu günləri mən 27 ildir biz xidmət eləmişik. Mənim yoldaşlarımız var. Yəni bir xüsusi dövlət mühafizə xidmətinin tərkibində hamımız xidmət eləmişik. Yəni onlar istər-istəməz yoldaşlıq eləmişik, mehribançılıq olub. Yəni onlar bu döyüş bölgələrində iştirak eləməsələr də istər-istəməz bu təşkilatın yaranması ilə bağlı bayram keçirmək istəyirlər. Mən onların bayramının keçirmələrini heç vaxt əleyhinə olmamışam. Çünki yaxın mehriban yoldaşlığımız olub. Lakin tarixin yaddaşında qalan bu gün çox acınacaqlı bir gün olduğu üçün mən bu günü yada salıram. Saat 5 radələrində bir dəstə o vaxtı Ali Hakimiyyət və İdarə Etmə Orqanlarının Baş Mühafizə İdarəsi var idi. Ona da rəhbərlik eləyirdi General Vaqif Axundov. Vaqif Axundov bu dəstə ilə qəflətən Milli Qvardiyanın həyətində peyda oldu və dedik, əlində də bir fərman, hələ fərman elan etmədən Milli Qvardiyanın o vaxtki komandanı ilə, Təriyyəli Nəsurovla bərabər şəxsi heyəti yuxarı keçdi və onunla gələn dəstə Milli Qvardiyanın ətrafında elə bilginən ki, hücum mövqeyi seçirdilər. Yəni, Milli Qvardiyanın alayın tərkibi, alayı elə bilginin mühasirəyə götürmüşdülər. Bu da qvardiyaçılara çox pis təsir etmişdi. Həyətdə haiküy var idi. Bu haiküyü mən deşitdim. Və çıxanda gördüm ki, doğrudan da həqiqi də demək, Vaqif Axundovla gələn dəstəni Milli Qvardiyanın şəxsi heyəti bir küncə sıxışdırır. Düz aralarına keçdim, mən tanıyırdılar, hər iki tərəf sakitlik yarandım, örgəndim nə var, dedilər ki, bəs Vaqif Axundovun əlində fərman var, 734 sayılı prezidentin fərmanı ilə Milli Qvardiya, o vaxt xüsusi dövlət deyil, dövlət mühafizə xidməti, baş dövlət mühafizə xidməti ilə birləşir Milli Qvardiyanın bazasında. Yəni, onların özlərinin elə bir yerləri də yox idi ki, o tərkibdə onlar, məsəl üçün, bu böyük bir idarəni, iki birləşmiş qurumu idarə etsinlər. Yəni, Milli Qvardiyanın bazasında bunlar birləşir. Fərman var idi. Fərmanı bizim hər birimiz üçün bu fərman çox ağır belə gəldi. Bu, ola da bilməzdi ki, bir yandan Əlikram Hümbətovun separatçı dəstələri ölkənin cənubunda başqaldırıb. İkinci yandan ermənilər Qarabağa hücum edib, ərazilərimizi işğal edir, Cəbrail Füzuli işğal olunub. Üçüncü bir yandan da Milli Qvardiyanın belə bir ağır durumda ailəsinin, uşaqlarının, qohum əqrəbəsinin fikrini çəkən qvardiyaçıların belə bir ağır durumunda Qəfil Milli Qvardiyanın da belə bir hadisə baş versin, yəni Milli Qvardiyanın hansısa bir qurumun tərkibinə verilsin. Bugün həqiqə də Milli Qvardiyanın süqutu günüdür. Mən xidmət etdiyim bütün illər ərzində də çalışmışam ki, bunu bu 23 avqustu Milli Qvardiyanın süqutu kimi qeyd edeyim və bacardığım qədər də, indi mən o sirri də sizə açım deyim,
15 il müddətində demək ölkə başçısı səviyyəsində Azərbaycan Xüsusi Dövlət Mühafizə Xidmətinin bayramı qeyd edilmədi. Yalnız Milli Qvardiyanın 25 dekabr tarixində Milli Qvardiya yaranan günü qeyd edildi. Bu da böyük bir necə deyərlər nəsə çox böyük bir mövzudur. O tarix ilə gətirdi ki elə bir məsələ yarandı və Vaqif Axundov öz yaratdığı təşkilatın il dönümünü qeyd edə bilmədi. Sonrakı tarixdəki hamı özə bəllidir. İndi mən bu tarixi bu gün danışmaqda məqsədim odur ki, heç də mən yenə dedim keçmiş iş yoldaşlarımın xidmətlərinə kölgə salmadan bunu deyirəm. Tarix elə gətirdi ki, bu yaratdığı xidmət onun özünə də qismət olmadı. Azərbaycan Respublikası Prezidenti tərəfindən xidmətdən kənarlaşdırıldı, xidmətin adı götürüldü. Bu özü hər bir silahlı qüvvələrin təşkilatının bir yaranış qüvvəsi adı var. Yəni, mən belə hesab edirəm ki, ölkə başçısı düzgün qərar verdi. Bir təşkilat ki, 7 dəfə o təşkilatın adı dəyişdirilib, cürbəcür adlar altında dövlətdə xidmət edilmişdilər. Yəni, əminəm ki, bu böyük bir təşkilatın harçansa da bir nümunəvi adı olacaq və biz də o sahələrdə xidmət edəmişik. Yəni, öz bayramlarımızı qeyd edəcək. Mən sizə onu da vurgulayım ki, gedənin dalıca demək də düzgün deyil. Bu 27 il ərzində mən 2003-cü il tarixindən təqaüd deyəm. Bir dəfə də olsun, demək, Xüsusi Dövlət Mühafizə Xidmətinin də təşkil olunan, demək, onların özünün təbii ilə desək bayramlarda iştirak eləməmişəm. Çağırmıblar, şəxsən çağırmıblar. Halbuki həm Xüsusi Dövlət Mühafizə Xidmətində, həm Milli Qvardiyada mən indi tanıyanlar tanıyır. Avtoritetli bir komandir olmuşam. Bir mən deyiləm, mənimlə bərabər təqaüdə göndərilən, məcburi təqaüdə görən insanların çoxu bu bayram şənliklərinə dəvət olunmurdular və heç vaxtı da onlar, şəxsən mən, bunları bilmirəm, şəxsən mən Respublikada yalnız bir dəfə Azərbaycan Respublikası Prezidentinin o da xidmət 25 il xüsusi xidmətimə görə medal almışam, yəni xidmət etdiyim müddət ərzində Vaqif Axundovun da bir sosialist əmək qəhrəmanı nişan kəşf eləmişdi. Yəni onun 20-25 illiyini paylamışdılar. Mən də o medallarda mənə Allah elə oldu ki, mənə də onu qismət etmədilər, vermədilər. Canları sağ olsun. Mənim məqsədim sözüm bundan ibarətdir ki, yəni mən xüsusi prezident təhlükəsiz xidmət rəisinə müraciət edirəm buradan ki, yəni bir ortaq məxrəcə gələrək bizim bu təşkilatın böyük təşkilatdır. Bu dövlətin ən qürurlu bir təşkilatıdır. Yəni onun bayramını qeyd etmək üçün məsləhətdir ki, bir münasib gün, münasib fərman Azərbaycan Respublikası Prezidenti tərəfindən veriləcək. Mən buna əminəm. İndi bu xəstəlik dövründəki yəqin ki, bu bayramların keçirilməsi heç məsləhət də deyil. Əminəm ki, açansa biz təşkilat şəklində keçmiş təqaüddə olan zabitlər, keçmiş təqaüddə olan milli qvardiyaçılar açansa bir yerə yığışacağıq, öz bayramımızı qeyd edəcək. Mənim sizə deyəcəyim bu qədər. Bu geniş bir mövzudur, çox böyük geniş mövzudur. Biz fəxr etmişik ki, Azərbaycan Respublikasının elə bir qurumunda, dövlətdə birbaşa prezidentə bağlı olan qurumunda xidmət eləmişik, layiqincə xidmət etmişik. Yəni, çalışmışıq ki, həmişə dövlətimizə, dövlətimizin rəhbərliyinə sadiq olaq. Bu sadiqliyi öz işimizlə, əməlimizlə sübut etmişik və bir gün də həmişə
hazırız ki vətənimizin azadlığı uğrunda, vətənimizin ərazi bütövlüyü uğrunda nə göstəriş verirlərsə canla başla görüş göstərişləri yerinə yetirəcək və əminliklə deyirəm ki, gec tez bu yaxınlarda da ərazilərimiz işğaldan azad olunacaq. Toz istiqamətində baş verən hadisələr zamanı, ondan qabaq hadisələr zamanı da biz də bir hərbiçi olaraq əlimizdən gələni ordumuzun yanımızda olduq, ordumuza çağırış etdik, ordumuza güvəndik, ordumuzun qələbələrinə sevindik. O döyüşlərdə şahid olan adi sıravi əskərlərimizdən tutmuş generallarımıza qədər bütün onların ailələrinə, qohumlarına, əqrəbəsinə, Azərbaycan xalqına başın sağ olsun deyirəm. Əgər bizim şahidimiz varsa da demək biz vətənimizi sevirik, vətənimizi qoruyacağıq. Bundan sonra da vətənimiz bizim üçün daha əziz, daha müqəddəsdir. Biz bu müqəddəsliyimizi biz bir millət olaraq, bir xalq olaraq əbədi dövlətimizi yaşatmaq üçün hər cürə imkanımız var. Yəqin ki, bunu da edəcək. Sizdən bir xahişim var. İmkan daxilində bu verilişi paylaşma edin. Yəni, bugün bir çox insanların, bir neçə rayonumuzun əhalisinin qaçqın düşməsi, ailələrin nə qədər insanlarımızın tələfat olan bir günüdür. Bu, ağır bir gündür. 22 avqust həqiqətən də ağır bir gündür. Belə ağır bir gündə mən şahid olan cəm şahidlərimizə Allahdan səbir, rəhmət diləyirəm, onların valideynlərinə, özlərinə, o xalqa səbir diləyirəm. Allah bizə heç də dərin səbir verməsin, gec tez bu torpaqlarımızı azad edək, axırıncı, ərazimizin axırıncı nöqtəsinə çıxıb bayrağımızı sancaq, ordumuzla fəxr edirik, ordumuz heç vaxtı bizi namid qoymacaq. Biz inanırıq ki, ordumuzun yetkin komandirləri var. Ordumuzun ön cəbhədə yerləşən komandirlərinə güvənirik. Yəni, onlar nə qədər möhkəm olsalar da, bir o qədər də vətən qorunur, vətənə sadiq məhəbbətlə xidmət edirik. Bəli, mən də hər biriniz kimi o Tovuz hadisələrində baş verən çağırışla bağlı ruh yüksəkliyini gördüm, fəxr etdim. Bir daha əmin oldum ki, millətim, xalqım ayaqdadır. Yəni, biz heç vaxtı kimisə hansısa bir düşmanın qabağında geri çəkiləsi deyilik. Gec-tez qələbə də bizim olacaq. O cümlədən də Türk qardaşlarımızın, Türk ordusunun Naxçıvana gəlməsi, orada təlim keçməsi də bizə daha böyük qürur verdi. Hiss etdik ki, nə biz tək deyilik, arxamızda böyük qardaşımız, böyük millətimiz var. Ermənilərə dayaq duran dövlətlərdən qat-qat güclü arxa dayağımız var. Bununla da fəxr edirik. Mən bugünkü gündə də yenə də, bağır gündə də bir daha xalqıma Allahdan səbir diləyirəm və arzu edirəm ki, gec-tez bu yaxın vaxtlarda da biz o itirdiyimiz torpaqların axırıncı qarşına qədər gedib çıxaq. Sağ olun, minnətdaram. Sizi vaxtınızı aldım, ona görə də sizlərdən üzr istəyirəm. Çox sağ olun.